Mən yalnız onu biliram ki, heç nə bilmirəm. Ancaq çoxları bunu da bilmir. Heç nə bilmədiyini etiraf edən minillər də hamımızın heyranlıqla öyrəndiyimiz Sokrat idi. Və o deyirdi ki, cahillik ən dəhşətli bəladır. Heç nə bilməyib insanlara ağıl vermək, insanları öyrətmək həvəsinə düşənlərə qulaq asmaqdan dəhşətli cəza yoxdur. Bu günlərdə Sevinç Osmanqızını dinlədim. Onun çıxışı cahilliyin zirvəyə qalxdığı bütün hüdudları keçdiyi bir çıxış idi. Təsəvvür eləyin. Danışdığı məsələlər barədə heç bir anlaşışı olmayan bir insan hər şey barədə danışır. Hər şey barədə fikir söyləyir. Və bu sözləri o qədər özünə vuruğunluqla, o qədər özünə heyranlıqla deyir ki, dəhşətə gəlməyə bilmirsiniz. Təbii ki, indi mən bəzi səbəblərdən onun o mübarək sifətini sizə göstərə bilməyəcəyəm. Acıq dediklərinə qulaq asın. Qulaq asın və gəlin birlikdə düşünək. Biz əslində mən sizə bir neçə gün əvvəl deyirdim, İlham Əliyev mütləq bu məsələyə toxunacaq. Xatırlayırsınız elə deyilmi? Mən sizə dediyim ki, mütləq deyəcək ki, biz özümüz dayandıq. Özümüz qara verdik dayanmağa. Çünki bu doğuran da hər şeyin hər şey orada gizlənir. Bax bütün bu bu detallar da ki, nə üçün dayandı? Kim dayandırdı? 27 sentyabr 2020-ci il. Ermənlərin növbəti təxribatına həyəsizliyinə Azərbaycan ərazilərini atəşə tutaraq dinc insanları qətlä yetirməsinə cavab olaraq Ali Başkomandan əks hücuma başlamaq əmrini verdi. Qəhrəman ordumuz qısa müddətdə işğal altında olan şəhərlərimizi azad etməyə başladı. Və bundan həm ermənlər qorxuya düşdülər həm də onların hava dadarları. BMT təhlükəsiz şurasının təcili iclası çağırıldı. Üç böyük dövlətin prezidenti birgə bəyanat verdilər və tələb etdilər ki, Azərbaycan hərbi əməliyyatları dayandırsın. Makron Rikada Ermənlərin yanında olduqlarını və Azərbaycanın Qarabağa girəcəyini qəbul etməyəcəyini bəyan etdi tələb etdi ki Azərbaycan hərbi əməliyyatları dayandırsın. BMT baş katibi bəyanat verdi. Zənglər başladı. Makronun dalbadal zəngləri Azərbaycan prezidentinə. Merkelin zəngləri, dövlət departamentindən zənglər. Hamsında bir tələbi var. Dayan. Azərbaycan prezidenti üsyan elədi. Mənə dayan deyirsiz. Ancaq Ermənistan'a işğal etdiyi ərazilərdən çıx demirsiz. Dayandı Azərbaycan prezidenti. Ancaq təzyiqlərin qarşısında dayandı. Sona qədər dayandı. Eyni zamanda Azərbaycanın tələbini ortaya qoydu. Oktyabrın əvvəllərində. Oktyobrun 2-də Əl Ərəbiya kanalına müsahibə verdi. Azərbaycanın tələbini dünya ictimaiyyətinin diqqətinə çatdırdı. BMT təhlükəsiz şurasının 4 nömrəli qətnaməsi icra olunmalı və Ermənistan işğal etdiyi 7 rayondan çıxmalıdır. Bu qrafik təqdim eləməli idi. Sonra Al-Jazeera kanalına oktyobrun 4-də müsahibə verdi eyni tələbləri bir daha səsləndirdi. Kifayətlənmədi bununla. Sonra TNT kanalında Anadolu türkçəsində Azərbaycanın tələblərini dünya ictimaiyyətinin diqqətinə çatdırdı. Ermənistanın işğal edilmiş torpaqlardan çıxış grafiki, yəni cədvəli bizə verilməlidir. Hangi gündə, hangi bölgədən çıxacaq? Təbii ki, o zaman Müharibə dayanacaq. Bununla da kifayətlənmədi. Sonra ORT kanalında Rucza dedi. "Rucza, dolzhno byt' vypolnennyye 4 rezolyutsii Sovet bezopasnosti UNO." Və bundan sonra təqribən 25 dəfə təkrarladı. Ermənistan 7 rayonundan çıxsın, qrafik versin, Azərbaycan ordusu dayansın. Və mən o dövrdə fikirləşirdim ki, Bu qədər eyni şeyi təkrarlamaya nə ehtiyacı var? Bir şeyi 25-26 dəfə demək lazımdı mı? Onca gündür görürəm ki, cənab prezident az deyib. Bu cahillərə hələ də çatmır. Hələ də Sevinc Osmanqızı kimləri sual verirlər ki, Azərbaycan niyə dayandı? Azərbaycan ona görə dayandı ki, onun tələbləri yerinə yetirildi. Azərbaycan prezidenti qəti şəkildə ortaya mövqe qoymuşdu və sonuncu dəfə Şuşanın azad olmasından sonra bir daha Ermənlərin diqqətində çatdırdı. İşğal altında olan rayonları azad elə dayanaq. O dövrdə 3 rayon işğal altında idi. Ağdam, Kəlbəcər və Laçın. Əgər Ermənistan rəhbərliyi mənim tələblərimə cavab verməsə sona qədər gedəcəyik. Heç kim bizi dayandıra bilməz. Elə güvvə yoxdur dünyadakı bizi dayandıra bilsin. Poşinyan bu öhdəniyi götürdü. Təslim aktına qol çəkdi. Yəni Azərbaycanın bütün tələbləri qəbul olundu. Tələ təslim aktı buna deyirlər. Bu cahillər üçün bir daha təkrarlamaq istəyirəm. Bir dövlətin bütün tələbləri qəbul olunursa Çünki bunu 27-28 dəfə demişdi Azərbaycan prezidenti. Deməli bu təsdiq məqamıdır. Və bu səbəbdən Azərbaycan prezidenti deyir ki, dayanmaq bizim seçimimiz idi. Çünki əvvəcdən bəyan eləmişdik. Çünki əvvəcdən demişdik 25 dəfədən artıq təkrarlamışdı Azərbaycan prezidenti. Məsələ belədir. Allah insanı cahillik belasından qorus